Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazır. Birbaşı Heydərli Muzeyi, birbaşı da 2 saylı orta məktəb. Demək, qonşularımla buradayam, bunlar küçə sakinləridir. Küçəmizin vəziyyəti çox bərbad vəziyyətdədir. Burada fikir verin ki, qışda biz burada zülüm çəkirik. Cəmaatın xeyri var, şəri var, uşağı var, böyücü var. İndi buradan fərz edin ki, uşaq necə keçsin, məktəbə necə keçsin. Xahiş edirəm, demək, Beləsvar rayon icra hakimlə, bələdiyə, hər yerə şikayət olunub. Kağızlar qonşumdadır, sənədlər. Bütün məktublar bu da. Bəli. Hər yerə şikayət olunub, cavab da gəlir. Cavab gəlməyinə baxmayaraq, düzəldəcək, amma heç bir düzəliş yoxdur. Bəli, biz bunu tələb edirik ki, bura asfalt döşənsin. Asfalt döşənməsə, bu küçənin eni çox azdır, dardır. Burada su yığıntısı yenə qalacaq, mümkün deyil bura düzəlməyə. Qapımıza da olur. Qonşular. Burası təşrat, gəlibdir, burada iş görübdür. Luklar yer səhətindən 10 santim hündürdədir. Yəni, tikintidən nə qədər naşı insan olmalısan ki, bunu başa düşməyəsən ki, bu lük yer səhətindən aşağıda olmalıdır ki, heç olmasa axar su həmin lükə tökülə bilsin. Əgər bu su ora keçməyəcəksə, bu lükları qoymağın nə mənası var? Bəli. Ölkə prezidenti pul ayırıb, tenderi utubsan, lap əzəb eləyibsən. Məsələ ondadır ki, bu işi gördüyün işə görə də ölkə prezidenti nəyə pis vəziyyətə qoysa? Nəyə görə söhüşü filanı bəsməkəni ölkə rəhbərinə tərəf yönəlməlidir? Bunu günahkarı sənsən də, sən cavab verməlisən. Axız, onun hesabına pul yeyirsiniz burada, çörək yeyirsiniz. Yəndə də heç olmasa əhalini nəzərə almaq lazımdır. Allahmaqla məsul, yerli icra hökumətindən nə incəyə bilərik, qonşuda nəyə görə incəməlidir? Çünki onların hesabında 1 manat pul yoxdur. Şürcü deyin, qonşular. Fikir deyəndə ki, bərbat aldadır da. Gələ bilmirik, gələ bilmirik, uşaqları məktəbə apara bilmirik. Yaşlısı var, qocası var, yıxılır, qoca keçə bilmir buradan. Balalarımıza görə xəcalət çəkirik. Mən başqa şey deyə bilmirəm. Balalarımıza görə xəcalət çəkirik. Biraz zəhmət olsun, buranı çəkin. Acizəmə buranı. Məsələn, bu lükdür. Su da oradadır. O su oradan bura necə keçməlidir? Sən nə qədər naşı mühəndissən, mən başa bilmirəm. Aqronom gəlib tikinti apara bilməz axı, qardaş. Bu sahənin mütəxəssisi olmalıdır. Mütəxəssis o işi həyata keçirməlidir. Elə tender utmaqla şaşmır axı. Mən də Əliyev Məhəmməd Mikayiloğlu, Biləsvar rayonu sakini, evimdə xəstəm olub, skora pomur çağırmışam. Həkimi mən qucağımda mən evimə aparmalıyam. Allah bu zülümü qabil edir. Yedi küçük, haral olsun, deyək olmadı. Bu qədər qalacaqsızlıq olmaz axı.